Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Sizi Qaraçuxurdan salamlayıram. Bugün sizə Qaraçuxurda 9 mərtəbəli binanın 4-cü, 3-cü mərtəbəsində yerləşən 4 otaqlı Leninqrad proyekti. Onun evlə sizi tanış edəcəyəm. Əzizlərim, gedəyən evimizlə tanış olalım. Bugün əzizlərim, evimizlə sizi tanış edim. Əzizləyicilərim, bura evimizin giriş hissəsidir. Evimiz əzizlərim, Avro Şadlıq Sarayının yaxınlığında yerləşir. Nömrəli, 208 nömrəli orta məktəbə yaxındır. Həyətdə əzizlərim, dövlət bağçası binanın həyətində. Evimiz ümumi 4 otaqdan ibarətdir. Əzizlərim, evin yaxınlığından bütün şəhərin bütün nöqtələrinə gedən marşrutlar evin yaxınlığından keçir. Evimizin sənəti qubçadır. Qiyməti 165 min manatdır. Bura bizim mətbəximiz. Mətbəxdən balkona çıxış var. Bura sanuzel. Burada ədəbli olar. Əzizlərim, evimizin qiyməti 165 min manatdır. Real alıcı üçün qiymətlə razılaşma evi əsas tərəfindən olacaq.